YouTube kanalımıza abone olun. Bakıda intihar hadisesi baş verib. Yeniyavaz.com reporta istinadla xəbər verir ki, hadisə paytaxtın 28 May küçəsi 10 ünvanında yerləşən binada qeydə alınıb. 1986-cı il təvəllüdlü Nigar Məmmədova özünü asaraq intihar edib. Hadisə yerinə prokurorluq və polis əməkdaşları gəlib. Meyit aidiyyəti üzrə morqa aparılıb. Faktla bağlı araşdırma aparılır.